Allah rahmet eylesin. Surat Bey, Surat Bey xalqımızın ləyaqətli, dəyanətli mübariz övladlarından biridir. Mən elə 88-ci ilin meydan hadisələri vaxtı azadlıq meydanında demişəm. Tarix boyu Azərbaycan xalqının ləyaqətli, qəhrəman övladlarını, onun dahilərini, böyük şəxsiyyətlərini haq düşməni, vətən xaini kimi xalqa sırmaq istəyiblər. Bunun ən bariz nümunəsi 37-ci ildir. Ki bütün cavidləri, bütün xalqın düşünən insanlarını Sibirlərdə sürgün elədilər, vətən xaini, xalq düşməni adı verdilər və 10 illərlə də bunu xalqa sırmağa çalışdılar. Və çox təəssüflər olsun ki, o bugün də davam edir. O Xəlil Rza Ulutürk deydi, davam edir 37 daha ciddi, daha kəskin. Yəni mənim üçün bir millətin ən böyük sərvəti, bir xalqın ən böyük sərvəti onun ləyaqətli, mənəviyyatlı, intellektual səviyyəsi olan, millətini, vətənini sevən vətənpərvər insanıdır. Və Surət Hüseynovun da bu günlərdə mən bura gəldim, eyni zamanda bunun dəfini göstərdi ki, təkcə Surət Hüseynovun özü yox, çevrəsi də, qohum qardaşı da, ailəsi də nə qədir mənəviyyat sahibi, nə qədər ləyaqət sahibi, nə qədər millətinə, vətəninə bağlıdır. Elə o dəfin cənazənin üstündə milli marşın oxunması, Azərbaycan-Türkiyənin bayrağının qaldırması hər şey dedi. Yəni, kim nə deyir desin, atalar sözüdür. İt hürər, karvan keçər. Bu dünyada, bu kainətdə mən bir şey bilirəm. Allahdan başqa qiymət verən, cəza verən mən varlıq qüdrət tanımıram. İnsanı nə lənət oxumaqla Allah onu cəhənnəmə göndərmiş, nə də bir zalıma, zülümkara rəhmət oxumaqla onu Allah cənnətə göndərmir. İnsan öz əməlinə görə. Ya bu dünyada da səhvsiz, günahsız insan yoxdur. Peyğəmbər sallallahu aleyhi və səlləmə deyirlər ki, ya Peyğəmbər, dünyada ən böyük günah nədir? Deyir, günah etməmək. Deyirlər, ya Peyğəmbər, necə günah etməmək? Deyir, yalnız o insan günah etməz ki, onun fəaliyyəti yoxdur. Yəni, fəaliyyətdə olan hər bir insan, hər bir şəxs səhv deyir, günah deyir. Ancaq insanların, İslam dinimizdə də, ehtiqadımızda da deyir ki, nə, bir insanın xeyr və şər əməli çiyinlərində oturan hər attığı addım qeyd olunur. İlahi qüdrət tərəfindən, mələklər tərəfindən. Yəni, insanın da tərəziyə qoyurlar şər əməli ilə xeyr əməli hansı ağır gəlirsə, onunla hesab eləyərlər. Bizdə atalar sözü var, deyir, min acını yeyirlər bir şirinə xatir. Yəni, Surət Hüseynovun da təbii ki, insan kimi səhvi də var, günahı da var, məsum deyil, günahsız deyil, səhvsiz deyil. Mən Nemət Pənahlının səhvim yoxdur, günahım yoxdur. Kim deyə eləyə bilər ki, onun səhvi və günahı yoxdur? Ancaq insanın mahiyyəti, niyyət əməlləri dəyərləndirən niyyətdir. Niyyət də əsas niyyətidir. Mənim zərrə qədər şübhəm yoxdur ki, Surət Hüseynov vətəninə, millətinə sonsuz bir sevgi ilə bağlı olan bir insandır və bunun bunun qarşısında bu qədər o aşağılayaraq üstünə gələn o şəxsiyyətsiz, ləyaqətsiz insanlara əhəmiyyət vermək lazım deyil. O, son olaraq Atsızın məşhur bir şeirin bir bəndinə sözümü qutarmaq istəyirəm. Deyir, qəhrəmanlıq nə yalnız bir yüksəliş deməkdir. Nə dolduzlar kimi parlayıb sönməməkdir. Bunun üçün ölümə bir atılım deməkdir. Atıldıqdan sonra da bir daha dönməməkdir. Bu mübarizə bəşər dururcan, insanlıq dururcan mübarizə var. Bu həyat haqqla, haqqın, zalimla, məzlumun, xeyrlə, şərin mübarizəsindən ibarətdir. Yetər ki, Allah bizi doğru düzgün yola yönətsin, haqq mümindir deyirəm də, bugünə qədər də qınayırlar. Surət Hüseynovla nə dostluğum olmayıb, nə qohumluğum olmayıbdır, nə bugünə qədər Surət Hüseynovla tutaq ki, bir içi maddi su tələb. Ancaq mən görmüşəm, adam haqsızlığa məruz qalır. Bu adamı şərləyib, Qarabağda döyüşəm, mənim millətim uğruna mübarizə aparan insanları şərləyib, məhv etmək istəyirlər. O vaxtda gəlib müdafiə etmişəm və bugün də azaz sadəcə təəssüf hissi ilə deyirəm ki, cavidləri məhv etdilər, oğlu Ərtoğrulu döldürdülər və bir dənə qızı qaldı, Turan xanım qız qarıtdılar.
Ve çok təəssüflər olsun ki, Azərbaycan xalqı da həmişə o düşmən fitvasına uyubdu. Milli təsirin düşmən təbliğatına uyubdu. Öz şəxsiyyətlərinin, öz tarixi qəhrəmanlarının real dəyərini zamanında verməyib. Öldürəndən sonra başlayıblar yas tutmağa, ağlamağa. Təşəkkür edirəm.